Öten 7 ay ərzində Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi və Müdafiə Nazirliyinin birgə işçi qrupu tərəfindən 91-97-ci il arasında olan bütün şəhadətnamələr, hərbi xəsarət haqqında şəhadətnamələr təkrar inventarlaşdırıldı, elektron sistemə toplandı bu məlumatlar və onun nəticəsində artıq bir müvafiq baza formalaşdırıldı. Və Cənab Prezidentin fərmanına uyğun olaraq bugün Cənab Başnazir də bu ödənişin həyata keçirilməsi qaydalarını təsdiq etdi. Bu qaydalara əsasən bugün gün ərzində elektron sistemlər üzərindən 11 minədək vətəndaşımıza bu ödənişlər həyata keçiriləcəkdir. Və mən düşünürəm ki, artıq sabaha onların ödəniş kartlarında bu məlumatları əldə edə biləcəklər. 11 minədək vətəndaşımız bu ödənişlərdən yararlanacaqdır. Birinci qrup, birinci dərəcə əlilliyi olan şəxslərimiz 8800 manat bir dəfəli ödəniş alacaqdır. İkinci dərəcə əlilliyi olan vətəndaşlarımız 6600 manat alacaqdır. Üçüncü dərəcə əlilliyi olanlar isə 4400 nəfər olacaqdır. Bu ödənişləri biz proaktiv qaydada həyata keçiririk, elektron, vətəndaş-məmur təması olmadan bu 11000 şəxsimizi əhatə edirik.